Salam Rayamlak Abşeron qalanın izləyicilər. Əziz müştərimiz, əsas yolun üstündə yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 8 mərtəbəlidir, mənzil isə 6-cı mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 56 kvadrat metr, 3 otaqlı. Mənzilimizin suyu, işığı, qazı, lifti daimidir, sənəd müqavilədir, natural qaydada alqı-satqı olunur, pul banka girir. Tam qanuni alqı-satqı olunur. Yaxın vaxtlarda da inşallah buvçamız veriləcək. Göründüyünüz Əlağa Vahid küçəsi, balkonumuz, sayğacımız quraşdırılıb. İndi biz başlayırıq mənzilimizin yataq otağından. Bu bir yataq otağıdır. Bu yataq otağından balkonumuz var. İndi isə keçirik digər otaqlarımıza. Qonaq otağımızdır. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Mənzillə bağçanın məktəb ara məsafəsi 100 metr olar. İkinci yataq otağımız. Mənzilimizin mətbəxi göründüyü kimi koridorda yığılıb. Mənzilimizin koridoru, sanitar qovşağı, yeri metlaqdır və alt üst polla təchiz olunub. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağımızdır. Mənzilimiz yenicə təmirdən çıxıb. Mənzilimizdə yaşayış olmayıb. Göründüyü kimi də açıq rənglərdən istifadə olunub. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.